Elgiz Elgiz efirdə dalaşdı. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Əməkdar artist Essa Seyd canlı aparıcı Elgiz Əkbər arasında mübahisə düşüb. Millaz axşam az istinadən xəbər verir ki, hadisə Elgiz izlə verijində yaşanıb. Aparıcı müğənni ilə rayonlardan birinə çəkilişə gedən zaman onun çox danışdığını deyib. 4 saatlıq rayona getdik. Elza yolda çox danışdı. Necə ailə qurdu? Ona necə ələ verdilər? qayınanası ona nələr deyib. Sonra ayrıldıq ki, rayon qalıb kənarda gedib İran sərhədinə çıxmışıq. Elgicin bu sözləri Eza Seyid Cahanə səpfləşdirib. O apacını yalan danışmaqda ittiham edib. Hər şeyi tərs danışdı. Qınamıram səni. Rayondan gələndə yollar qazılıb axşam idi. Yolda da yük maşınları gedirdi. Mən də sürücünü aparıb maşını yük maşınlarının altına salmaması, çıxan arxasına yatmaması üçün danışırdım. Olmaz belə şeylər. Tünəndən qapma kimi xalça sərimi sanki verilişə gəl, çıxıb buradan gedəcəyəm. Olmaz belə danışmaq, xətrimə dəyir. Onun kimi 1-2 -ki belə müğənnisi var. Biri ilə hətta buna görə küsdüyəm. Mən məntikli, savatlı danışıram. Bir müğənnini oturub dostlar arasında məni parodiyadır. Deyirəm, görəsən nəyə etdi ki özündən çıxdı? Yəni gələndə Elza xanım deyirdi. İndi 1-2 klip çəkdirib özünü başdan ayağa yığdırıb, məni lətifələrə qoşub. Bir dəfə efirdə məni parodiya etdi. Oğlum əsəpləşdi. Onun xatirinə zəng etdim ki, niyə edirsən? Düşündüm ki, üzr istəyər. O isə əksinə özünə haqq qazandırdı. Proqramda yer alan vəkil aparıcı İlqar Mikayilovun həyat yoldaşı Zülfiyyə Bayramova isə şamaxıya çəkilişə gedən zaman Elza Seyidcahanın onun döydüyünü deyib. İfacı isə İlqar döymüşəm. Zülfiyyə xanım düz deyir. Taxta ilə vurdum, gördüm qırıldı deyərək onun sözlərini təsdiqləyib.